Salam dəyərli müştərilərimiz. Qəsəbə Binə Safxoz ərazisində əsas yoldan 700 metr məsafədə 5 sotun içində 2 mərtəbə 200 kvadrat evimiz var satışda. Evimiz şəxsi tikilidir. Gördüyünüz 5 sot yarım. 5 sot yarım. Gördüyünüz kimi evimizin həyətyanı sahəsi, arxada da həyətyanı sahəsi var. Bu da evimizin arxa tərəfində olan bağ hissəsidir. 5 sot yarımın içindədir. Bayaq dəqiq məlumata görə 5 sot yarımın içində 2 mərtəbə, birinci mərtəbə istifoldan ibarətdir. Gördüyünüz kimi jalüz qapı, balaca əl qapısı da var. Evimiz tam təmirli, şəxsi tikili, yaşayışa tam hazırdır. Qazı, işığı, dövlət suyu nə qədər var. Həyətin tam etinə qədər düzülüb. Keçid edək evimizin daxili ilə tanış olaq. Birinci mərtəbəyə daxil olarkən belə bir koridor qarşılayır bizi. Qeyd elədiyimiz kimi birinci mərtəbə istifoldan ibarətdir. Sanitar qovşaq, sanuzel ayrı-ayrıdır. Burada evimizin sanuzelidir. Hamam otağı da deyə bilərik. Keçid edək evimizin qonaq otağı ilə tanış olaq. Burada evimizin belə bir mətbəx hissəsidir, üzr istəyirəm. Qonaq otağımız birinci mərtəbədədir və olduqca genişdir. Hardasa 9 metrənin eni də ki 4 metrəyədir. Çox geniş bir qonaq otağıdır. İkinci mərtəbəyə keçid edək. İkinci mərtəbə də həmçinin koridor sistemlidir. Burada bir yataq otağımız, 4 yataq otağı ikinci mərtəbədədir. Bir yataq otağı mətbəx birinci mərtəbədədir. Evimizin 2 kondisioneri var, qalacaq kombi radiatorlar hamısı işlək vəziyyətdədir. Tam təmirli, aboylu, gir yaşa. Burada da belə bir balaca detsk otaq. Qiymət 150 min manata çıxdı satışa. Reallıq olsa endirim olunар. Əlavə məlumat üçün səhifədə əlaqə nömrələrimiz var.